iştirakçılarımız çox həyəcanlıdırlar. İnanılmaz həyəcan var bu otaqda. Elə ilk iştirakçımız da Ruslan mənim yanımdadır ki, inanıram ki, ev tapşırığının öhdəsindən maraqlı gəlmişsən. Bacardığım qədər. Elə isə baxaq. Rakif, meşəyə niyə gəlmişik ki? Bella, bağışla məni, amma biz ayrılmalıyıq. Alınmır bizdə. Başa düşürəmək səni, bəs problem nədir ki? Mamam deyir ki, səhə başqa qız alacam. Alınmır da səhə qurban olum. Rakif, vızqırt burdan. Bella, mən Rakifin qardaşıyam. Rakif mənə dedi ki, ged Bellaya giriş. Görsə ənən tanış olur ya, yox. Əslində elə mənim də səninlə xoşum gəlirdi. Yaxşı, Bella, cicdəmə. Qardaşım meşədə həmşəki yerdə səhə gözləyir. Ged yanına. Bella, bağışla məni, amma biz yenə ayrılmalıyıq. Nə olar, bağışla da məndə. Alınmır. Əşi, cəhənnəm ayrılır. Prosta hər dəfə niyə ayrılanda mənə meşəyə gətirsən, mənə o çatmır. Bella, səhə qurban, düşkə gedək meşəyə barışaq da. Vızqırt dedim sənə. Bella, bağışla məni, amma biz ayrılmalıyıq. Asəb başım qaçıbdı. Ruslan Sultanoğlu. Axşamı xeyir olsun. Sağ olursan, sən necəsən? Mən deyəsən, bakserlə qohumum işdirməyə xəbərim yoxdur. Yenə birinci yerdə. O, sizin hal-hazırki olan yerlərdir. Bəlkə də xəbərim var, özünü o yerə vurmuşam. Həqiqətən Səncə indi bu, xeyir axşamı xeyir olsun bir daha. Səncə bu göstərdiyin bu video çarxdan razısan özün, yoxsa yox? Yalan demim, özüm razı deyiləm. Razı deyilsən? Bəs razı olmayan şey niyə gətirib etirə çıxardın? Yoxan əhlə deyib gətirmişəm. Buyurun, salamlayıram sizi. Birisiz, birincisiz. Yəqin ki, çətindir indi, digər iştirakçıları görmədik. İndidən bir qiymət demək istəmirəm, çünki səs verməyə bu təbii ki, təsir olacaqdır. Amma sonu gözləyək. Belə. İnşallah. Aha. Və rejissorumuzdan mənə dedilər ki, qulağıma deyirlər ki, hələ ki, Münsitər heyəti bir fikir bildirməsin, qeyd eləsinlər. Yanlarında bir kitabça var, orada qeyd eləyin. Sonda bütün iştirakçılar haqqında öz fikirlərinizi bildirərsiniz. Və Ruslanı dəstəkləmək istəyən tamaşaçılar bir yazıb 87-01-ə bir səs göndərin. 10 səs üçün 87-10, 50 səs üçün 87-20-yə. 20 səs üçün 50... 20 səs üçün 87-20-yə. 50 səs deyim. 20 səs üçün 87-20-yə bir yazıb göndərin, Ruslana dəstək olun. Çox sağ ol, Ruslan. Sağ olun.